sahilde gördüm onu mən, gizli bir üşütmə keçdi qəlbimə. Üç dəfə sahildə gördüm onu mən, gizli bir üşütmə keçdi qəlbimə. Tutmuşdur üzünü mavi xəzərə, o dənizə baxdı mən o gözələ, dinmək istədim dinə bilmədim, dinə bilmədim. Təşəkkür edirik Xalq bəy. Bugün sizin gözəl nəğmələriniz bugün bizi kifayət qədər dilləndirəcək, buna şübhəmiz yoxdur. Doğrudan da musiqi elə bir çırağdır ki, onun başına hamı yığışır. Biz də bugün cəm olmuşuq və cəm olub düşünürük ki, musiqiyə qulaq asa, əzizlərimiz, əziz tamaşaçılarımız və dinləyicilərimiz doymuruq, qutarmırıq ömür gün qumarını. Hərdən o bizə aparır, hərdən də biz onu dünyanın işi və işığı bu və digər formada başımızı qatır. Ömür cana sarmaşıqdır, ağrı qandı, söz qaşıqdır, içimizdə qalan isə gah kədərdir, gah sevincdir, gah qayğıdır, gah da bürküdür. İstənilən halda arzu edirik ki, bax bu bürkünün, dumanın, sevincin, sevginin içərisində səbrimiz çatsın, içimizdəki ocağı çatmağa. Ruhunuz heç bir vədə canınızda qərbsəməsin və bu istəyirə də proqramımızı açıq elan edirik. Vaxtınız xeyirli, gününüz aydın olsun. Bu andan etibarən proqramımıza və bizim köl dünyamızın qonaq olmaq xoş gəldiniz deyirik və heç bir vədə yarımçıq olmasın qismətiniz, bütöv olsun deyirik. Musiqi qonaqlarımız artıq bəlli oldu. Kimlərdir bugün? Mən çox böyük məmnunluq hiss ilə onları təqdim etmək istəyirəm. Xan Şunski adına Muğam Musiqi Məktəbinin müəllimidir. Şahik İbayev, xoş gəlmişsiniz və onları müşahidə edəcək çox dəyərli musiqiçilərimiz. Tarda ifa edəcək Nahid Məmmədov, kəmancada Elvin Novruzov, Valih Aslanov və Sultan Əliyev. Hər birinizi xoş gördük. Amma indi sizə təqdim edəcəyim qonağın, gəlin qısa da olsa tərcüməyə hala nəzər sala, daha sonra biz yenə buradayıq. Xeyrəddin Qoca 1950-ci ildə Ağdaş rayonunda dünyaya göz açıb, 1967-ci ildə orta məktəb bitirdikdən sonra Nəsrəddin Tusi adına pedagoji universitetə qəbul olub, 1971-ci ildə isə ali məktəbi bitirib. 1975-77-ci illərdə isə jurnalist sənətkarlığın institutunda təhsil alıb. 1995-ci ildə birinci çağırış Azərbaycan Respublikası Milli Məclisinin deputatı seçilib, 1997-ci ilin dekabrından 2003-cü il mart ayına qədər Türkiyə Cumhuriyyətinin İstanbul şəhərində Azərbaycan Respublikasının baş konsul vəzifəsində fəaliyyət göstərib, ona birinci dərəcəli fövqəladə və səlahiyyətli elçi rütbəsi verilib. Azərbaycan Yazıçılar və Jurnalistlər Birliyinin üzvüdür, Azərbaycan Yazıçılar Birliyi Ədəbiyyat Fondunun İdarə Heyətinin, eyni zamanda Dünya Azərbaycanları Konqresinin üzvüdür. Yazıcı satirik,
flankəslər, hər öz payını götürsün, marallar, Türkiyədə nəşr olunmuş bu dünyada məktublar, gərək yazam, hərənin öz payı, pieslər, bu da belə həyatdır kitablarının müəllifidir. O, böyüktür şairi Əziz Nesin'in bir sıra əsərlərini ana dilimizə çevirib. Dramaturgun Akademik Milli Dram Teatrında Hərənin Öz Payı adlı satirik komediyası tamaşaya qoyulub. Onun Qonşulaşma, Qohumlaşma, Kirvələşmə adlı komediyası Azərbaycan Dövlət Televiziyasında ekran həyatı tapıb. 2014-cü ildə İrəvan Dövlət Akademik Dram Teatrında Vəzifə Dəlisi piyesi tamaşaya qoyulub. Xeyrədin Qoca zaman-zaman bir çox mükafatlara layiq görülüb, o cümlədən mədəniyyət və incəsənət sahələrində böyük xidmətlərinə görə Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Prezidentin fərdi təqaüdünə layiq görülüb. Bəli, tamaşaçılarımız, mütləq özümə vacib bilirəm bu fikirləri söyləmək ki, bəli, Xeyrəddin Qoca, yazışı, publisist, satirik çox maraqlı həm söhbətdir. Mən artıq neçə illərdir onu yaxından və uzaqdan tanıyan bir şəxs kimi bu sözü çox böyük cəsarət hissi ilə deyirəm ki, onun ümumiyyətlə hər bir danışığı, hər bir sözü heç vaxt ütülü deyil. Yəni, fikirlərini, düşüncələrini və nə söyləmək istədiyini birbaşa yazır və üzə düz gözlərin içərisində söylüyür. Bəli, Xeyrəddin Qocanın yaradıcılığında irili xırdalı bütün əsərlərində bu həqiqət mövcuddur. Hərə öz payını götürsün. Elə götürürük də. Doğrudan da satirik olmaq cəsur olmaqdır. Heç nədən qorxmamaqdır. Ümumiyyətlə, həmişə demokratik prinsiplərə söykənən hal-hazırdakı əziz həmsöhbətimiz Xeyrəddin Qoca. Xoş gəlmiş, sizi də xoş gördük bugün könül dünyamızda. Əhvalınız, ruhiyyəniz, deyir keçmişin qazancı. Bugün rahatlığıdır. Vallahi mən bilirəm ki, siz ümumiyyətlə təbiət etibarilə həm rahat, həm də narahat insansınız. Amma yaşamınız hansı müstəvidə daha çox gedir? Əvvəl ruhiyyə deyirsiniz, ovqat deyirsiniz. Həmişə qonaqlarım danışana fikir verirəm mən də. Baxın, görəm, hamısı deyir ki, ovqatım yaxşıdır. Bilirsiniz, ovqat belə şeydir ki, həm yaxşı ola bilər, həm də başqa görə ola bilər. Amma doğrudan bugün mənim biraz əhvalım yaxşıdır. Ona görə sizinlə çoxdan görüşürdüm. Sizinlə görüşməyi mən çox istəyirdim və görüşdük bugün. Bu yaxşıdır. Ona görə mən ovqatım bir yerin çək, yaxşı olacaq. Xeyrəddin bəy, biz bugün xeyli bolduca dərləşəcəyik. İcazə verir musiqi qonaqlarımıza salamlayaq. Siz də bir salamlayın əziz tamaşaçılarımızı, siz də xoş gördük. Buyurun. Biz də tamaşaçılarımızı salamlayırıq və inşallah bugün yaxşı söhbətlər, yaxşı ifalar olar. Təhv edəcəksiniz, inşallah deyirik. Xeyrəddin müəllim, çox sağ olun, gələ bütün qonaqlara şamil edirəm bu fikri. İstirahət gününüzü bizimlə paylaşırsınız. Xeyrəddin Qoca yazanda, oxuyanda, yəni kitab oxumaqdan gedir söhbət, yoxsa danışanda daha çox istirahət eləyir? Mən yazanda çox istirahət eləyirəm. Çünki ortaya nəsə qoymaq istəyirəm, ona da nail olanda sevinirəm. Belə deyim, səkiləb uşaq kimi sevinirəm. Sanki ilk dəfə yazıram. Yəni yazmaq çox cəlb edici, çox ruh verici, çox qidalandırıcı, çox maraqlı bir işdir. Prosesdir. Bilirsiniz, yazmaq daha gözəldir. Yazanda çox sevindim. Aristoteles səhv eləmirəmsə fikirdir ki, deyir, dünyada ən yaxşı söz hansı sözdür? O isə cavabında deyir ki, heç kəsin xətrinə dəyməyən söz ən yaxşı sözdür. Bugün sözümüzlə, söhbətimizlə, həm də nəzərə alsaq ki, bir balaca bugün tənqid qarşımız əlimizdə olacaq, Xeyrəddin müəllim. Heç kəsin, inanırıq ki, bu dəqiqələrdən itibarən heç kəsin xətrinə dəyməyəcək. Xeyrəddin müəllim, ilkin olaraq həm də bundan başlamaq istəyirəm. Bugün insanda insanı oyatmaq üçün təkcə yazmaq kifayətdirmi? Yox. Tək yazmaq kifayət deyil, çünki hələ dünyada görünmür ki, ədəbiyyat insanları dəyişdirsin. Bu mümkün deyil. Ədəbiyyat insanları təsir edə bilir, amma insana tamamilə dəyişə bilmir. İnsan necə doğulubsa, onun qəlbi necədirsə, əzərlər özünü bir usta verir. Bəlkə mən də uşaqlıqda, cavanlığımda elə başa düşürdüm ki, güya yazmaqla, pozmaqla kimsə dəyişmək olar. Amma görünür, bu mümkün deyilmiş. Böyük alimlər də yazdılar, mənim əsərlərim haqqında yazanda da fikirlərini dedilər. Məsələn, Pənah Xəlilov ki, bizim görkəmli alimimiz. İnsanları dəyişmək çox çətindir, amma təsir göstərmək olur biraz. Yəni, biraz insanın müəyyən dərəcədə təsir eləmək olar. Məsələn, demək olar ki, məsələn, ta nəzakətsiz bir iş görürsə, sən bunu deməklə o işi o bir də görməyə bilər. Amma onun qabında nə varsa, doğuluşdan necədirsə, bu belə də olur. Az dəyişir, insan həyatda çox az dəyişir. Yəni, şəxsiyyət həmişə şəxsiyyətdir. Şəxsiyyəti olmayan adama, ha şəxsiyyətdən danış, o şəxsiyyət olmayacaq. Mümkün deyil, amma bu fikri əgər nəğməyə köçürsək, Şahir bəy, ifa vasitəsilə o pünhan duyğuları oyatmaq mümkündür, elə? Düz deyib, buyursunuz. Bir var söz ilə ifadə edəsən, hər bir kəlməli, bir də var söz musiqinin qanadlarında başqa bir əhval yaradır. Bəli, onlar vəhdət təşkil edir bir yerdə. Şübhəsiz.
Şübhəsiz. Mən xüsusilə bu fikrə vurğulamaq istəyirəm ki, əziz tamaşaçılarımız Əbdülrəhim bəy Haqverdiyevdən gələn, Mirzə Cəlil Məmməd Quzadədən gələn, Mirzə Ələkbər Sabir poeziyasının dolğunluğundan, onun ruhundan süzülür. Bütün fikirlər Xeyrəddin Qoca yaradıcılığında, yəni bu düşüncələr, bu ənənə ehtiva olunur. Mən bildiyim qədərilə 19-cu əsrdə Azərbaycanda satira güclənməyə başladı. Amma ən parlaq dövrünü artıq 20-ci əsrdə yaşamağa başladı. Xeyrəddin müəllim, elə 1900 neçənci ilə yada salaq, 6-cı və 31-ci il. Bəli, bəli, onlar jurnalı, Cəlil Məmməd Quzadənin yəni redaktorluğu nəşrə buraxılan bu jurnal. Daha sonra Mirzə Ələkbər Sabir poeziyasında bu bəli. Ənənə davam olundu. Və bugün də siz bu bir nəsli olaraq bu ənənə davam elətdirirsiniz. Bəli, var. Bəli. Məndən qabaq da var, bilirsiniz. Sabit Rəhman vardı. Seyfəddin Dağlı var, vardı. Sonra bir neçə belə Salam Qədirzadə var. Bir neçə belə yazılarımız, yazıçılarımız var bizim. Bilirsiniz necədir? Mən Sabiri daha adlandırardım. Cəlil Məmməd Quzadə isə 1906-cı ildə onların istədiyini buraxanda insanlar hər bunu öyrəşməmişlər. O jurnal ki, rəngli çıxmağa başladı və orada şəkillər, satirik şəkillər dərc olunmağa başladı. İnsanlar bunu alırdılar, amma xəlvət alırdılar. Qorxurdular onu alıb hətta oxumağa. Deməli, Şuşada gedəndə mənim tamaşamda var bu, akademik teatrda. Deməli, jurnalı alırlar, jurnalı baxır, gülür, çox gözəl şəkillərinə baxır, ləzzət alır, amma tez gizlədir, döşdürür ki, evdə oxuyaram. Yəni, mən nəyi demək istəyirəm? Bu millətin canında, qanında satiraya, komediyaya bir hörmət var, bir sevgi var, bir istək var. Millət özü, insanlar özü deyə bilmədiyi sözü hansı yazısısa öz əsərlərində deyə bilir. Bir Ələkbər Sabir söylədiniz, adını çəkdiniz, ruhun andıq elə bu dəqiqələr üçün. O, ümumiyyətlə, həmişə xüsusilə bu fikri qeyd edirdi ki, mən gördüyümün dörddə birini yazmıram. İndi bilmirəm, sizdə bu necədir? Gördüyünüzün dörddə birini, üçdə birini yazmıram. Yox, mən desəm ki, hamısını yazıram, deməli, mən mütləq səmimi olmayacağım. Qeyri-səmimi olmayacağım. Bəli, bəli. Çünki hər şeyi yazmaq olmur, hər şeyi demək olmur. Amma çalışırıq ki, dörddə ikisini yazaq, dörddə üçünü yazaq. Bugün mən tamaşaçı olaraq, bir dinləyici olaraq, sizcə satiranın bugün təsir qüvvəsi nə dərəcədə var xeyrədir? Bilirsiniz, mən bayaq ona təxminə yaxınlaşdım. Satiranı bugün insanlar müzakirə etmirlər işlərdə, gördüyünüz kimi. Məsələn, heç vaxt görmüşsünüz. Sizcə buna səbəb nədir? Səbəbi bilirəm, deyəcəm sizə. Bax, siz görürsünüz, şov proqramlar aləmi götürüb başına. Niyə? Təkcə cəmaatın başı qarşısın, kimlər söz işini görsün. Söhbə bundan gedir. Nəyə görə bu qədər şiit verilişlər, bu qədər bayağı verilişlər hər yeri götürür, məsələn, televiziyalardan danışır. Və qəzetlərdə nələr gedir? Qeyri-səmimi yazılar, lazım olmayan şeylər, əlbəttə hamısı yox, müəyyən dərəcə. Satira da elə. Satira mən hələ görməmişəm ki, bir televiziyada, məsələn, sizin indi bu televiziyanı deyə bilmərəm, çünki hal-hazırda biz bu müzakirəsini aparırıq. Yığılışsınlar, satir haqqında söhbət eləsinlər. Məsələn, görürəm ki, televiziyalarda Mirzə Ələkbər Sabir kimi dahinin şeirini oxuyurlar. Gülə-gülə, irişə-irişə oxuyurlar. Bir-birinin ayağına, məsələn, tutaq ki, əllərini belə vurmaqla, kürəklərinə nəyəsə vurmaqla gülüş yaratmaq istəyirlər. Əksinə, Sabirin böyük satirasını məhv edirlər, öldürürlər. Satira nə deməkdir? Satira gülüş demək deyil. Biz əsər yazmırıq ki, kimsə bunu oxusun, gülsün. Satira təsir qüvvəsi olmaz. Satira millətin dərdidir. Xeyrəddin müəllim, Mirzə Ələkbər Sabir yazırdı da bir vaxtlar millətin qarışıqdır istedadı. Mən deyəm onu sizə, qarışıqdır millətin istedadı, ələnirsə safı bir yan, tozu bir yanlı olur. Çalxalandıqca, bulandıqca zaman nehrə kimi yağı yağ üstə çıxır, ayran-ayranlı olur. Bundan daha yanı söz demək olarmı? Bunu kim deyə bilib ona qədər və ondan sonra kim deyə bilib belə? Bu formada kim deyə bilər? Biz ona görə ona dahi deyirik. Hər adama dahi deməzdir. Bəlkə bir nümunə daha geniş şəkildə eşidək sizdə Mirzə Ələkbər Sabir poeziyasından. Valla, Sabir poeziyasından hər heç bir şey bilmirəm. Məsələn, mən bir söz deyə bilərəm ki, deyirlər utan, heç kəsə bir söz demə, həq sözü deyirkən utana bilmirəm. Nə eləməli? Göz görür, ağlım kəsir. Mən günəşi göydə dana bilmirəm. Təsəvvür edirsiniz. Bu adam neyin əsin? Gözünü yumsun, yəni bu şair və yaxud o qələm adamı. Gözünü yumsun, qatığa, məsələn, deyirlər ki, qatığa, qaradır.